Ucar rayonunda qəsdən adam öldürməkdə təqsirli bilinən 1985-ci il təvəllüdlü Sadiq Səlimovun cinayət üzrə məhkəmə prosesi başa çatıb. Sadiq Səlimov 17 mart 2016-cı il tarixdə Sevda Bünyadova ilə toy edərək evlənib. Əvvəllər məhkumluq həyatı yaşayan Ramil Nəsirov qeyri-rəsmi nikaha girdiyi Sevdanı özünün yaşadığı Ucar şəhəri Heydər Əliyev prospekti ev 28 ünvanında yerləşən evinə gətirib. Toy gecəsi bakirə çıxmayan 1999-cu il təvəllüdlü Sevdanı bıçaqlayaraq öldürüb. İstintaq orqanı tərəfindən Sadiq Səlimovun barəsində Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Sadiq Səlimov özünü verilən ittiham üzrə təqsirli bilib. O ifadəsində göstərib ki, əvvəllər oğurluq əməlinə görə məhkum olunub və cəzasını 2015-ci ilin may ayında başa vuraraq azadlığa çıxıb. 2016-cı ilin əvvəllərində bacım Gözəl vasitəsilə Göyçay rayonunda yaşayan Sevda Rahimova ilə tanış oldum. Sevda ilə bir-birimizi bəyəndik, evlənmək qərarına gəldik. Odur ki, qohumlarım el adəti ilə Sevda ilə elçi getdi, biz nişanlandıq, deyə Sadiq ifadəsində göstərib. Sadiqin sözlərinə görə Sevda ona özü barədə məlumat verib. O, əvvəllər Rusiyada yaşadığını, heç bir kişi ilə intim münasibətdə olmadığını bildirmişdi. Maddi imkanım zəif olduğundan, Sevda könüllü olaraq 25 fevral 2016-cı il tarixdə mənə qoşularaq ata evindən qaçdı. Onunla daim oğlu İlqarın Göyçay şəhərindəki evlərinə gəldik. Sonra bu barədə öz anam Gülnaza bildirdim. Anam da bizi götürərək Ucar şəhərinə gətirdi. Daha sonra orada Sevdanın atası və digər qohumları gəldi. Sevda da mənimlə könüllü olaraq qaçdığını bildirdi, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Sadiq bildirib ki, onların toylarını 17 mart 2016-cı il tarixə qərarlaşdırıb. Həmin günə kimi Sevda bacım Aytənin Ucar şəhərindəki evində qalıb. Martın 17-sində Sevda ilə Ucar şəhərində toyumuz oldu. Toydan sonra Sevdanı yaşadığım Ucar şəhərindəki evimizə gətirdim. Həmin gecə cinsi əlaqədə olarkən Sevdanın bakirə olmadığını anladım. Sevdanından bu barədə soruşdum. O əvvəlcə müxtəlif bahanələr gətirdi. Gah uşaq vaxtı yıxıldıqda, gah xatırlamadığı şəraitdə bunun baş verdiyini söylədi. Bunu vaxtında mənə bildirmədiyi üçün onu bağışlamağımı xahiş etdi. Sevdanın məni aldatdığından, yəni arvadım olacağını bilərək, əvvəlcədən başqa kişi ilə əlaqədə olmasını məndən gizlətməsini özümə xəyanət kimi qiymətləndirdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Sadiq Səlimov qeyd edib ki, həm də özünü rüsvay olmuş kimi hesab edib. Bunlardan əsəbləşərək Sevdanı öldürmək qərarına gəldim. Bu məqsəd ilə yataq otağında mətbəxə gedərək orada masa üzərində olan bıçağı götürdüm. Bıçağı kəmərimin bel hissəsinə keçirdim və Sevdan olan otağa qayıtdım. Sevdanın bakirəliyinin pozulması ilə bağlı sorğu-sual etdim. Bunu mənə əvvəlcədən bildirmədiyini irad tutdum. Sevda ağlamağa başladıqda isə daha da əsəbləşdim. Belimdən bıçağı çıxararaq Sevdanın boyun nahiyəsinə zərbə endirdim. Bu zaman Sevda əllərini qarşıya verdi və özünü qorumaq istədi. Bıçaq onun qolunu kəsdi. Sevda qışqırdı. İməkləyərək məndən aralandı. Bu zaman Sevdaya daha bir neçə bıçaq zərbəsi vurdum. Sevdanın kürəyinə iki zərbə vurduğumu xatırlayıram, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Sadiq bildirib ki, sonra Sevda halsız vəziyyətdə yerə yıxılıb. Bıçaq onun kürəyinə sancılmış vəziyyətdə qalıb. Bunu gördükdən sonra otağı tərk etdim. Evdən çıxdım. Bu zaman həyətdə olan xalam oğlu Elşad məndən nə baş verdiyini soruşdu. Mən isə heç nə demədim. Polisə təslim olmaq üçün yola çıxdım ki, bir avtomaşın saxlayaraq şöbəyə gedim. Lakin əl etdiyim bir neçə avtomobil saxlamadığı üçün dostum İsmailin evinə getdim. Ona Sevdanı bıçaqla vurduğumu dedim. Təslim olmaq üçün məni polis şöbəsinə aparmağı xahiş etdim. İsmail də məni özünə məxsus avtomobilində Ucar rayon polis şöbəsinə gətirdi. Orada törətdiyim əməl barədə polis əməkdaşına məlumat verdim, deyə
Təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Zərər çəkmiş şəxsin hüquqi varisi Səlim Babayev deyib ki, Rusiya Federasiyasının Astarxan şəhərində yaşadığı zaman Vera Pisereva adlı qadınla qeyri-rəsmi nikahından 1999-cu ildə Sevda adlı qızı doğulub. 2002-ci ildə Vera məni qızım Sevda ilə ataraq getdi. 2009-cu ildə Rusiyadan deportasiya olunduğum üçün qızımı anası Natalya'nın yanında qoydum. Özüm isə Göyçay rayonuna gəldim deyə hüquqi varis ifadəsində göstərib. Səlim Babayev qeyd edib ki, 2014-cü ildə Astarxan şəhərindəki azərbaycanlılardan qızı Sevdanın yetim uşaqlar üçün internet məktəbinə yerləşdirildiyini eşidib. Odur ki, 2015-ci ilin may ayında Astarxan şəhərinə gedərək Sevdanı həmin internet evindən tapdım. Atalıq hüququmu rəsmi qaydada müəyyənləşdirdikdən sonra iyun ayında onu Göyçay rayonunun Yenikənd kəndinə gətirdim. Həmin vaxtdan Sevda ata və anam ilə birgə yaşadığım evdə yaşayıb, deyə hüquqi varis ifadəsində göstərib. Zərər çəkmiş şəxsin hüquqi varisinin sözlərinə görə 2016-cı ilin fevral ayında qohumları gülbəs onlara elçiliyə gəliblər. Sevdanın hələ 17 yaşı tamam olmadığı üçün buna razılıq vermək istəmədim. Lakin Sevda sonradan Sadiqi bəyəndiyini bildirdiyi üçün onların nişanına razılaşdım. Qohumlar arasındakı razılığa görə Sadiq ilə Sevda arxasınca 17 yaşı tamam olduqdan sonra, yəni 2016-cı ilin oktyabr ayında evlənməli idi. Lakin 25 fevral 2016-cı ildə evdə olmayan zaman Sevda könüllü olaraq Sadiqə qoşularaq evdən qaçdı, deyə Səlim ifadəsində göstərib. Daha sonra qeyd edib ki, Sadiqin anası Gülnaz ona 17 mart 2016-cı ildə toy edəcəklərini bildirib və onu toya dəvət edib. Lakin toya iştirak etməyəcəyimizi dedim. Qeyd olunan tarixdə Ucar şəhərində qızım Sevda ilə Sadiqin toyu olub. Həmin toyda valideynlərim iştirak ediblər və evə gələndə toy mərasimindən razılıq etdilər, deyə hüquqi varis qeyd edib. Hüquqi varis daha sonra ifadəsində qeyd edib. Martın 18-də keçən gecə saat təxminən 00:30-da mənə gizli nömrədən zəng edən tanımadığım bir qadın bildirdi ki, qızım Sevda öldürülüb. Öz bacım Günelə zəng etdim. Baş verənləri bacımdan soruşdu. Bacım Sadiqin Sevdanı bıçaqladığını bildirdi. Məni xəstəxanaya çağırdı. Xəstəxanaya gəldikdə Sevdanın öldüyünü və meydinin morqda olduğunu bildim. Sonra mənə bildirdilər ki, Sadiq Sevdanı bıçaqlayaraqdan sonra polisə təslim olub. Sevdanın bakarəti əvvəlcədən pozulmuş olduğu üçün öldürüldüyünü bildirib, deyə hüquqi varis ifadəsində belə göstərib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Sadiq Səlimov 14 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan Sadiq Səlimov apellyasiya şikayəti verib. O barəsində ağır cəza təyin edildiyini, cəzasının yüngülləşdirilməsini istəyib. Sadiq Səlimovun apellyasiya şikayəti araşdırılması üçün Şirvan Apellyasiya Məhkəməsinə göndərilib. Apellyasiya şikayətini araşdıran hakim heyəti sonda qərar elan edib. Qərara görə Sadiq Səlimovun şikayəti qismən təmin edilib və onun cəzası 13 ilə endirilib. Bundan sonra Sadiq Səlimov kassasiya şikayəti verib. Onun kassasiya şikayəti araşdırılması üçün Ali Məhkəməyə göndərilib. Ali Məhkəmədə hakimlər heyətinin araşdırdığı şikayət sonunda qərar elan edilib. Bu qərara görə Sadiq Səlimovun cəzası yenidən yüngülləşdirilib. Onun cəzası 10 il 6 aya endirilib.